sizleri salamlayıram. Hava yaman soyuyub. Bugün ayın 21-i yoxsa 22-sidir? Deyim. Bugün ayın 21-i. Nərvana şəhərə çıxırıq. Evə alacaq şeylərim var. Həm marketə gedəcəyik. Həmçinin də bəzi əşyalar var evə aid olan. Onları da yaxşı alaram. Onları da almalıyam. Taksimiz də gəldi. Çıx, ürəm. Ələb içəri vurma kurtqandakı. Ah, kurtqa. Belədir də zülüm. Dünənlərdə yıxıldı yağışda. Get baxın görüm çirki bilinir. Gəl. Budur. Qablar var. Birini mən almışam. Özü qəşətdə qiymətədir. Bu 6 manata. Bunu daha çox bəyəndim. O birisi mənim aldığımın qaşığı qəşəng idi deyə məcbur onu götürdüm. Olsun. Bu da qəşəngdir. Bu da çox şeylər bəyəndim. Şəhərə çıxıram. Bir iki dən böyük əşya var idi. İstəyərdim almaq, amma özümdən apara bilməyəcəm. Sonra baxın, bunlardan aldım. 80 qəpiydi. Düz forması da var belə. Şamlar. Daha sonra çoxlu buxurlar var burada. Bu qablar da qəşəngdir. Servis üçün. Bu günləri ancaq mağaza gəzəcəm. Bir də bu su qabını da çox bəyəndim. 25 manata çaşqasını. Çox da nazik də deyil, yaxşıdır. Nə biləm, amma fikirləşirəm. Götürməyəm. Burada da belə qazanlar. Bunlar qəşəyindir. Raca dayan, burada geçen bakalları indirimler var. Şimdi bunu istedim alım. Ama bunu seçesi oldum. Sonra bir de belesi de var. Bunlar da çok geçen. Gel. Gel. Happyland. Ha, can istiyorsan. Ne geçendi? Ne geçendi? Hala orada var. Götürdün, kampir. İndi bir dənə elə, hə? Yox, hə. Kurtardı. Götürəcəksən,
gözəl geyimlər var burada. İllərdir mən bura gəlirəm. Burada yeni əşyalar almışam. Xırda, qarışıq belə əşyalardır. Yəqin ki, bugün çatdıra bilməyəcəm. Sabah üçün mən bunları çəkib paylaşacağım. Azadan bunları almışam. Birinci qurduqlarımı göstərim. Sonra isə təzdən yenə gedirəm marketə. Yəqin qaynar olar.
çorablarımdan göstərim sizlərə. Belə bir çorab aldım. Xoşum gəlir uzun çorablar. Məndə evdə neçə cütü var elə. Hə, bir beləsini aldım 4 manata M8 mayın keçidindən. Daha sonra M8 mayın keçidindən yadınızdadırsa özüm üçün bir dəfə krasovka almışdım. Sonra mənə bir əziz olan bir qız xoşuna gəldi. Getdim onun üçün de aldım. 50 manat idi, 50-55 idi, neysə 45 manatı mənə verdi ki, neçə dəfələrlə idi ki, onlardan alıram, ona görə indirim elədilər. Və bir də Ecə mağazası var M8-də. Oradan özümə, neysən 45 manat idi bu. Ha, 50 manat. Bir dən belə paltar aldım. Çiğnindən belə qolları, bu isə trapez, adi sadə paltar. Saskanla eləyim yumurta. Saskanla da yumurta. Eləyim. İstəyirsən elə. Deyim Allah'ından. Cəmaat elə bilər ki, şey gəlmiş, istirahat yasa deyir. Mən öyle gitmişəm o gün. Hara? İnternet tutul açıldı məndə. Mənim də necə bilmə. Duydum.